Dünyada koronavirus əleyhinə vaksinasiyanın sürətlə davam etməsi fonunda yoluxma sayı da zamanla aşağı enir. Bu səbəbdən də bir sıra ölkələrdə karantin qaydaları yumşaldılır, hətta sərhədlərdə turistlərin üzünə açılır. Ümumdünya Səhiyyə Təşkilatı isə pandemiyanın səngiməsinə baxmayaraq insanları ehtiyatlı olmağa səsləyir. Avropanın əksər ölkələri məhdudiyyətləri tədricən ləğv etməkdədir. Fransada növbəti addım kimi iyunun 9-undan komendant saatının vaxtı axşam 9-dan 11-ə keçirilir. Eyni zamanda kafe və restoranlar bütünlüklə xidmətə açılacaq. Uzun fasilədən sonra idman zalları da istifadəyə hazır olacaq. İrlandiyada da pub və digər əyləncə mərkəzləri səbirsizliklə müştəriləri gözləyir. İspaniyada isə sanitar buraxılış vəsiqəsinin əldə olunması üçün onlayn qeydiyyat başlayıb. Belə ki, iyulun 1-dən Avropa İttifaqında insanların koronavirus məlumatları yazılan ümumi tibbi pasport istifadəyə veriləcək. İtaliyada da xidmət sektorunun açılması vətəndaşların sevincinə səbəb olub. Hər şey gözlədiyimizdən də yaxşı gelir. Turistlər yavaş-yavaş geri dönür. Ümid edək ki, işlərimiz, qazancımız əvvəlki səviyyəyə çatacaq. Pandemiya ilə bağlı gərginlik nisbətən azalsa da, Dünya Səhiyyə Təşkilatı insanları arxayınlaşmamağa çağırıb. Qurum rəhbəri həmçinin zəngin dövlətlərə müraciət ünvanlayıb. Ölkələr koronavirus probleminə görə iki cəbhəyə bölünüb. Bəzilərində lazımı vaksinasiya həyata keçirildiyindən normallaşma müşahidə olunsa da, kasıb ölkələrdə vəziyyət hələ də acınacaqlıdır. Bu həftə G7 liderlərinin illik samiti keçiriləcək. Bu 7 dövlətin COVID-19 böhranına təsir etmək gücü var. Onlara səslənirəm ki, dərman dozalarının ədalətli bölünməsində işlər görsünlər, həm də tezliklə. Dünyada yeni peyvənd axtarışları da davam edir. Bu dəfə İran mütəxəssisləri koronavirusa qarşı yeni dərman preparatı hazırlayıblar. Saliravira adlanan dərman həm həb, həm də maye halında istehsal ediləcək. Bildirilir ki, maye formalı vasitəni burun və ağız boşluğuna vurmaqla virusu məhv etmək mümkündür. Dərman preparatı orqanizmə düşdüyüdə orqanlarda və qanda olan virusları bloklayaraq məhv edir. Yaxın günlərdə bu preparatın kütləvi istehsalına başlanılacaq.